Hərbçilərin ərzaqlarının Ukraynada satılması ilə bağlı xəbərə Dövlət Sərhəd Xidmətindən reaksiya. Kanal 13 Sfera.az istinadən xəbər verir ki, 26 mart tarixində bir sıra kütləvi informasiya vasitələrində və sosial media səhifələrində Güya Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçularının ərzaq təminatı üçün alınmış ət konservalarının Ukrayna bazarlarında satılması barədə materiallar yerləşdirilib. Sferaz bildirir ki, bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən verilən məlumatda bildirilir. Stat bununla əlaqədar rəsmi olaraq bildirir ki, bu materiallar həqiqətə uyğun deyildir və qərəzli xarakter daşıyır. Dövlət Sərhəd Xidməti tərəfindən ərzaq mallarının alınması qüvvədə olan qanunvericiliyə əsasən dövlət satın alma prosedurlarına uyğun həyata keçirilir, deyə bildirilib.